Torpağı vermiyor şey. İsteyir Yeltsin olmasın, onun babası olsun. Şefet orada gelmiş. Ben de demek istedim ki. Şimdi yine deyim, sağ olun, çok sağ olun, Allah köməyiniz olsun. Elbette. İmkan daxilinde buranın özünün hansı ki o, her cığırı, yolağı tanıyan adamlardan da olsa daha yaxşı olur. Hamısı var yanımızdadır. Bak hanı baba gel. Baba yanımızda bak. Həmişə sizin kendin uşaqlarıdır, yolları göstərən. Ondan sonra sizde bak, o sarı suda milisə düzəlir. Var. Yerli uşaqlardır. İndi mən nə tanıyıram buranı? Bak, hara gidəndə bizdə bak burada o avtomatda hamı mənim böyründə gedən buraları əla tanıyan yoldaşlar. Əlimizdən nə gəlirsə də eləyəcəyik. Siz də möhkəm durun burada. Qorxub söz eləməyin. Muşda məsələn sarsıda bu dəqiqə müharibə gedir, nə bilim nə. Küçü də ayaq dursun da hər gecə nə bilim posta dursunlar. Siz eləyin ki qəflətən tutmasınlar, bilməsinlər. Xəbər verin bizə. Kəndi başımızı yastığa qoyub yatmayaq. Bizə bu işdə kömək eləyin. Nə xəbər oldunuz? Bax, indi bizdə belə məlumat var ki, bunlar bu anda hücum edirlər, nə edirlər, harada toplanırlar. Bizə xəbər verin, siz bizdən yaxşı bilirsiniz də. Üstünü topla, qoşunla, güllə ilə almaq bizim borcumuzdur. Əgər nə olsa, onları eləmək, yemək də sizin borcunuzdur. Oldu? Mağazinizdə zadda bir şey var mı? Almağa, yeməyə? Şikayətiniz adınız nədir? Nə şikayətiniz var? Şikayətiniz nə olur mən vallahi. Çünki sədrinizə mən deyəcəm. Milli ordu yaradacaq. Milli ordu yaradacaq, yaranacaq milli ordu. Hələlik ki milisiya sizi qoruyur. İndi gücümüz başqa şey yoxdur. Ona görə MVD bütün gücünü sərf edir. Arxayın olun, qoruyacağıq. Ölsək bir yerdə öləcəyik. Qalsaq da bir yerdə qalacağıq. Ölməyə də hazırlaşmıram. Aydındır? Tamam. Görürsünüz. Hasta yüzükler.